Nə oynayacaqsınız? Papa burdadır, nə həyəcan? Papa deyəm, daş kimi atamıza. Xəzərim. Hazırsınız? Bəli. Həyəcanlanmırsınız? Xeyr. Uğurlar sizə. Sənin adın nə oldu? Cahat. Cahat? Nicat. Nicat, uğurlar sizə. Narahat olmayın, papa burdadır. Aa. Siz əkizsiniz? Bəli. Aa. Kopyalı. Adınız nədir sizin? Zahar. Zahar, yəni sən Zahar, o da? Zahat. Nədir? Zahat, Zahat. Zahat? Zahat, bir də Zahar. Nicat. Ha? Nicat. Cahat, Nicat. Nicat. Zat yoxdur, Nicat dünən. Nicat. Nicat və? Zahat. Biz Mədətov qardaşları, mən Mədətov Cahat, mən də Mədətov Nicat, yaşımız 11 yaşımız var, biz ikimiz rəqs eləyə bilmirdik, internetdən baxa-baxa özümüzdə həvəs yarandı, biz ikimiz yaxşı oynayırıq, amma biz özümüzü fərqləndirmək odur ki, əkizliyimizlə burada qalib ola bilərik. Səkirsə şampiyon azıb. Mən hə söylürəm, əvvəl deyirəm. Murad, Azərbaycan lüğətinə daxil olan şampiyon sözünün müəllifi, görkəmli filologumuz Əyyub xanım Kəzimovadan sonra bu barədə danışmaq olduqca çətin mürəkkəb, amma mən çalışaram. Ümumiyyətlə, mən hesab edirəm ki, bütün sinxron əkləri gələk ikizlər oynasınlar. Onlarda o qədər sinxron alınır ki. Super, hər şey. Və maraqlıdır ki,
bir gün geyiminiz de kifayet kadar, yani sizi sıkıcı bir geyiminiz değil mi? Biraz klasik ders falan, bir derste böyle bu geyimde olmuşsunuz diyor. Ama bütün bunlara bakmayarak deyince ki gözler ifade edildi. Sağ olun. Yüreğinden ifade edildi. Siz de sağ olun. Özellikle deyim size ki ben de biraz bakmayayım benim arı kulmağıma. Ben de kifayet kadar reksle bağlı olan adamım. Hemşire dikkat getiririm. Düzdür. Gözel dinleyiciye bakıram. Bu kifayet kadar mürekkep bir reksiydi ha. Mürekkep hisseler de var idi ama size halal olsun. Sağ olun. Uğurlar olsun ve validenlerinizi Allah korusun. Ki size hemşire dikkatlerini yetirsinler. Vaktar tapsınlar ki sizi kime böyle gözel... Gözel ifadeler çıksın ortaya. Ürəkdən təbrik edirəm. Çox sağ olun. Minnətdaram. Mən də belə deyərdim ki, mən də uşaqlıqdan rəqslərə baxıram. Çünki mənim atam rəqqasdır. Durdun. Və bəli, Xəyyam Kələntərli teatrı və balet opera teatrının rejissorudur. Sinxronluq. İlk növbədə müəllimizə halal olsun. Bəli. Doğrudan çox gözəl müəllimdir. Ona bizdən çox... Salamlar deyərsiniz və gələn məncə keçərəklərə. Mən artıq rəyimi öncədən söylədim. Hə, hə, hə. Sağ ol, çox sağ ol. Yerinə hə dedim. Mən hə, ürəkdən təbrik edin və sizi ikinci turda gözləyirik. Bəli, çox sağ ol. Bəli. Sonda siz. Hə. Hə. Yes. Sağ ol. Bəli. Olsun. Evet.